Hörmətli televiziya tamaşaçıları, bildiyiniz kimi dünyada səbəbsiz heç nə yoxdur. Dünyada səbəbsiz heç nə yaranmır. Mən zaman-zaman öz verilişlərimdə bu barədə söhbət eləmişəm imkanım daxilində. İnşallah gələcəkdə də, elə bugünkü verilişimizdə də o yönümdə bir qədər sizlərlə söhbət eləmək istəyirəm. Dediyim kimi, səbəbsiz heç nə yoxdur, səbəbsiz heç nə yaranmır. Bu eləcə də xalq mahnılarına, muğamlarımıza aiddir. İndi o xalq mahnılarından birinin yaranma səbəbi haqqında eşitdiyim bir rəvayəti. Bu rəvayəti 1976-cı ildə Kəlbəcərdə olarkən bir el ağsaqqalının dilindən eşitmişəm, sevgilən vətənlərim. O vaxt eləmədim təmbəllik, sənə dəftər elədim. İndi həmən şeiri Apardı Sellər Saranı xalq mahnısının yaranması ilə bağlı olan o rəvayəti sizin qulluğunuza yetirirəm, sevgili həmvətənlərim. Muğanda bir cavan vardı, ham ona sultan deyərdi. Var idi eldə obada böyük hörməti, Gülnar idi onun ilk məhəbbəti. Bir gün xəstələndi vəfalı Gülnar, yığışdı başına qohum, qonşular. Gülnar dedi, əzizim, nakamam mən, köçürəm bu dünyadan mən. Sənə deyəsi bircə sözüm var, mənim bircə balam var, onu yaxşı saxla, deyib gözlərini yumdu Gülnar. Soltan nalə çəkdi, titrədi daşlar, ağardı o dəmdə o qara saçlar. Sarım çatdı 5, 10, 15 yaşa, cavan içərisində səbəb olardı dava, dalaşa. Çox yerdən elçilər gəldi, Sarım bəyənmədi. Bir gün bir çobandan elçi gəldi, Sarım ona könül verdi. Bir gün Muğanda toy idi. Sara ilə xan çobanın toyu idi. Xan çoban dağa gedəsi oldu. Dedi, əzizim, sən qal aranda, sənə gözəl güllər yətirəcəm, sənə bəslənmiş əmliklər yətirəcəm. Bir gün Saram araz kənarında durmuşdu. Yad eldən gəldi bir şah, dedi, kimin qızısan? Dedi, atama soltan deyərlər. Soltan gəldi hüzura, baş əydi şaha. Şah dedi, Muğan gözəli mənim olmalıdır. Şahım, onun öz vəfalı yarı vardır. Deyərək, Saranı zorla götürdülər. Şah insaf elə, ayaq saxla, mənim balama bircə sözüm var, deyərək, Saranı aldı qucağına. Balam qərib eldə xanım olunca, istərəm, arazımın qurban olsun, deyərək, Saranı atdı araza. Bir dəstə oğlan, bir dəstə də qız, istəyilən vətənlərim, dağa xan çobana yazdı bir kağız. Gedin deyin xan çobana, gəlməsin bu il Muğana. Muğan batıb nahaq qana, apardı sellər saranı, bir ala gözlü balanı.